Mən İsmailova yeyganə, 5 ildir şəkər xəstəsiyəm. 4 ildir hər dəfəsə mənim qolumdan yara çıxıb, o yaradan əziyyət çəkirdim. Çox xəstəxanalara getdim, xeyrini görmədim. İnternetdə Arzu xanımın müalicələrini gördüm. Çox güvəndim ona. Gəldim Bioloji tə Təbabət klinikasına. Arzu xanımın məalicəsinin sayəsində heç bir ay çəkmədən o 4 ildə əziyyət çəkdiyim yaranın xeyrini gördüm. Çox sağ olsun, əlləri var olsun. Arzu xanıma güvənmişdim, güvəndiyim kimi də xeyrini gördüm. Allah razı olsun. İsmailova yeganə xanım bizə mayın 22-sində müraciət eləmişdi. Cəqliz şəkərli cəbət sol qolun deməli lateral səthinin trofik horası ilə əlaqədar. Pasientin dediklərinə görə xora 4 ildən artıqdır onun narahat eliyib, müxtəlif distansiyalarda müxtəlif dəri zöhrəvi həkimlərdən müraciət edib, cərahlıqlar da olub, lakin nəticə əldə etməyib və internet vasitəsilə bizi ə, tapıb araşdırıb müraciət edib. Apardığımız müayinələr nəticəsində pasiyentdə uzunmüddətli yara olduğu üçün biopsiya da həyata keçirildi, sitoloji müayinə əkmə göndərildi və burada hər hansı bir atipik hüceyrələr və ya xod qanqrenos pediatermiyə inkar olundu. Xəstənin diaqnozu trofik xora kimi dəyərləndirildi. Aparılan müalicələr inteqrativ tibbin müəyyən sahələrinə müraciət etməklə həyata keçirildi və bilavasitə olaraq drenaj detoksikasiya, həm ensinatriyə və eləcə də lokal ozonoterapiya müayinələri, müalicələri, müalicələri həyata keçirildi və pasiyentin tez bir zamanda toparlanmasına əldə eləyə bildik. Eyni zamanda qanda şəkərin tənzimlənməsi, ümumi vəziyyətin, immun sistemin dəstəklənməsi də həyata keçirildi. Bu gün pasiyentimizi 1 ay aparılan müalicə nəticəsini yüksək dəyərləndirərək evə ə, yazırıq.